Mən isim Cümənə Zərraqındız. Mən də ta okul mərkəzinə ofis dəsturlarda işləş, kursda təhsil alıb gələbəm. Mən bu kursuna organizmdan maqsəd bilərədim ki, Word cüdəyən bir sırlı nümalikini bilərdim. Dəkən, birə gəyəm mən ki, fəqat gənə Word dəsturlarını organizmdan aldım maqsəd qoyğanədim. Lekin bir de hazır mən Word dasturlarını və Excel dasturlarını və PowerPoint dasturlarını öyrənib kelməkdəmiz. Və dərs jarayonları juda ham zavqli ötüb kelməkdə və juda ham qızıqarlı. Data oxu mərkəzi mənə juda ham yoxadı. Çünki o yerin mühiti juda ham yaxşı. Yəni mən özüm bir nima qilganman, yomon kayfiyatda kelgan kunlarim ham shu data o'quv markazidan kelib bir motivatsiya olaman, bu yerning muhiti, bu yerning insonlarining muhiti, dars jarayonlari menga bir pozitiv kayfiyat beradi va men data o'quv markazini juda ham yaxshi ko'raman shuning uchun. Men ingliz tili, matematika va dizaynerchilik sohalariga juda ham qiziqaman. Men bo'sh vaqtlarimni kitob o'qish va uy ishlarida tanama qarashish va har xil narsalarni o'rganishga bag'ishlayman, ya'ni ishi qog'ozlardan bir nimalarni kreativ bir narsalarni yaratishga, yasashga harakat qilaman. Hozirda biz Word dasturini dasturlarda ishlashni maksimal darajada o'rganib bo'ldik va hozir Excel dasturlarda ishlashni o'rganib kelmoqdamiz. Undan keyin PowerPoint dasturlarini ham o'rganishni oldimizga maqsad qilib qo'yibmiz. Mening kelajakdagi oliy maqsadlarim juda ham ko'p. Men ularni qisqacha ta'riflab o'tsam, men o'zi data o'quv markazidan kelishdan oldin dizayner bo'lishni, atelye qurishni oldimga maqsad qilib qo'ygan edim. Hozir u maqsadlarim meni hobbiyimga o'tib qoldi. Ya'ni bizlar bu yerda freelancer, ya'ni dasturchi bo'lib ishlash haqida ma'lumot berdilar va men bu sohaga juda ham qiziqdim. Xudo xohlasa, shu kursim tamom bo'lgandan keyin shu IT sohasida ham bilim ko'nikmalarini egallashni oldimga maqsad qilib qo'ydim. Inshaalloh men kelajakda eng avvalo ingliz tilini o'rganib, IELTS'dan balandroq ball egallab, IELTS'dan ishi education bo'ladi-ku, educationlarni bir education yaratib, ya'ni kunduz education yaratib, shuni filiallarini viloyatlardan nima qilmoqchiman va o'zim freelancer bo'lib ham ishlashni oldimga maqsad qilib qo'yibman. Mening motivatsiya manbayim bu meni o'zim. Mən özüm-özüm motivasiya bəraman və insanlardan motivasiya alaman. Məsələn, mən həyatımda vaqiya hadisələrdən motivasiya alaman. Yəma köpincə həyatımda yəma vaqiyalar, yəma vaqiya hadisələr boladı. Mən bunların həməsini yəma vaqiyaların həm yaxşılıqa yoyaman. Bəlkəm bu Allahın sınavıdır, bundan keyin yaxşı bir nəmə gələr deyib, şun üçün həmə nərsə yaxşılıq qoyaman. Mənə motivasiya bəradan sözüm, mənə motivasiya bəradan söz bu bəlkəm qolumdan gələr. İşə məqsədim yolda hərəkət qılıb, keyin o məqsəda erişə almayan qalğan paytımda, şu məqsəddən vaz keçib keçişini oylab durğan paytımda bəlkəm bu nərsə mənə qolumdan gələr, bəlkəm mən bu işini qılıb bilərmən deyib oylayman. Və işə hazırqı gündə mən şu nərsəni düşünüb etdim ki, işte özümün xanamı hər xil qazlarını qıstırıq qoyubman, qazları hər günü bir motivasiya yazamam. Və şu motivasiyalar hər gün ötkəndə görəmə və ulama motivasiya bərədi. Və qazlara köpincə mən bugün bir sözünü yazıb gəldim. Sən tınmay hərəkət qıl ki, sənə özünü insanlara, işte özün haqqında gəpirişə heç qəndək xacət qalmasın. Deyəm motivasiyanı yazdım. İşi aldığınızda maqsad qoydunuz mu? Şunu yekunlamasdan başqa bir maqsada özgərtirmək. Ya ki, şu maqsaddan vaz keçib getmək. Çünki siz bu maqsadını aldığınıza, qoyunçanıza, şu yarım yolunu basıb ötdünüz mü? İndi arğı yarım yolunu basıb ötüşəm, ünçəlik qıynəməz. Siz yarım yolunu basıb ötdünüz. Arayana ünçəlik qıyın bomidi. Şun üçün hərəkət qılış gərək. Həmən ərsəni Allaha qoyuş gərək. Şu birinci qadamı basış gərək. Şunda həməsi yaxşı boladı.